Vallahi koronavirus yox, elə buranınki bu ifunəti, buranın bu zibilçi var. Koronadan betərdir. Bu dəfə maskadan pandemiyaya görə yox. Dayandığım ərazidə zibilin qoxsunu ciyərlərimə çəkməmək üçün istifadə edirəm. Hazırda löyk vatan ərazisindəyik. Sakinlər deyir ki, 5-6 ildir burada zibil qutuları olmadığına görə zivilləri bu boş əraziyə tullayırlar. Girib dolanmamalıdır. Səhər-səhər durasan kanalza sizi gəlir. Ondan sonra nə deyim, uşaq da çıxıb oynamağa gedir. Burda artıq çıxıb ondan sonra yaşaşırlar. Mən qapımı açanda gündəlik bu zirzibilin evi mən e, iyi mən evim içindədir. Neçə dəfələrlə müraciət eləmişük. Yəni bələdiyyə orqanlarına, yəni bura baxanlara. Bir iki dəfə gətiriblər, e, karobka qoyublar, ki zibillər bura atılsın. O da bilmirəm baxılmamazlıqda ya vaxtında gəlib baxmamaqdan onlar da yoxa çıxıb. Bu boyda lökbatanın Kanadasa babucu ölə gedir. Qızıldaşın kanadası bu görə gəlir. Yer çayını olunsun biz də burdan istifadə edə bilərik. Biz zibil atmağın, yəni mən hardasa 1 kilometr var. Əlimdə atıram, yəni gətirib bura atmağa mən açığı insafım gəlmir, yəni bura atmağa. Qonşulara görə aparıram hərsa 1 kilometr var vallahi əlimdə mən hər gün aparıram zibil məxərrəm gəlir. Bəzi vaxt məhəlləni bütün iy basır, bütün məhəlləni basır. Mən Nələn... Fünətə itlər atdılar, şey atdılar, pişiklər atdılar, hər bir şey. Qeyd edək ki, ərazi bir neçə gün öncə Ekologiya və Təbiî Sərvətlər Nazirliyinin göstərişi ilə təmizlənilib. Lakin tullantılar üçün qutular qoyulmadığına görə sakinlər zibilini yenə də boş əraziyə atır. Odur ki, zibil qutularının yerləşdirilməsinə məsul olan Qara Dağ rayon mənzil kommunal idarəsinə üz tutduq. İdarədən məsələyə baxılacağını vəd etdilər. Təbii ki, bu məsələdə sakinlərin də üzərinə böyük yük düşür. Yaxınlıqda zibil atmaq üçün konteyner olmasa belə, qonşunun qapısına zibil atmaq heç də yaxşı hal deyil. İdiyyəti qurumlar nə qədər təmizləsələr də, ətrafda yaşayanlar məişət tullantlarını sözü gedən əraziyə atdığı müddətçə ifunət qoxusundan burun çatlayacaq. Ümid edirik ki, ən qısa zamanda bu xoşa gəlməz vəziyyət aradan qaldırılacaq. Sakinlər məişət tullantlarını birbaşa zibil qutularına ata biləcəklər. Şəfəq Səmədova, Elçin İbadov, Baku TV